Azərbaycan, ana yurdum, əziz doğma, diyarımsan. Adınla mən gurur duydum, mənim sınmaz vüqarımsan. Azərbaycan, ana yurdum, əziz doğma, diyarımsan. Adınla mən gurur duydum, mənim sınmaz vüqarımsan. Mənim sınmaz vüqarımsan. Cümə günündən başlayaraq Urmuda bir şiddətli toqquşmalar üz vermişdi. Bəli. Yəni ki, Fars şövinistləri demək türklərə təhqir etdikləri üçün, tohin etdikləri üçün türk gəncləri tərəfindən təpki göstərilmişdir və böyük gərginliyə səbəb olmuşdu. İntizamat müdaxilə edib bir neçə xiyabanı bağlamışdı. Bu gərginlik Azərbaycan Urmu sənəti danışqahına, sənəti, yəni texnik bilim yurduna da çəkilmişdi. Bu universitetin yataqxanasında 9-cu bölümündən yenə də toqquşmalar başlanmışdı. 9 nəfər bildiyimizə görə yaralanan vardı və bu fars şövinizminin həyasızlığını və əvəzində də Azərbaycan türk millətinin demək şiddətlə məsələyə etirazı və aktiv olaraq səhnədə olduğu və bu saldırıları, bu təhqirləri bir an öncə durdurmasını göstərir. O yüzden də Urmuda demək bu hadisədə giriftar olan, tutuqlanan və çaba göstərən bütün soydaşlarımıza hürmətlərimizi, saygılarımızı və himayələrimizi sunuruq, eşq olsun deyirik. Bu əsasında dünyanın, Azərbaycanın, Güney Azərbaycanın hər yerində, İran adlanan ölkənin hər yerində, özəlliklə Tehranda və eləcə də dünyanın hər yerində bu belə olmalıdır. Yəni, hər hansı bir balaca ağız büzmüyə də belə, təhqirə də, soğuk demək, davranışa da Türkiyə qarşı biz tepki göstermeliyiz ve bu rasist emellerini, rasisti emellere gol koyanları durdurmalıyız. O yüzden de bunu ben vurgulamaya çok vacip gördüm ve Urmu igitlerinden, Urmu Türk milletinden, Urmu kahramanlarından teşekkürlerimi Güney Azərbaycan İstiqlal Partiyasının adından çatdırmaq istedim.